Wow, burada bilirsiniz neler gördüm. Deməli biz Ay məbədinə gedən yoldayıq. Qaxın Ləkit kəndində. Ay məbədinə gedən yolda ilahi pərvərdigara. Bütün yer fındıqdır. Deməli biz dedik yəqin bu cəmaat niyə bu fındıqları görmür da? Təsəvvürünüzə gətirin. Sən demə sel yuyub gətiribmiş. Baxın, fındıq gərzəkli gərzəkli yuyub gəlib. Təsəvvürünüzə gətirin. Ay, yer bütün fındıqdır. Aman Allah. Yəni möcüzə. Bəlkə burada 200 kilo fındıq var. Təsəvvürünüzü gətirin. Yaxından sizə göstərim. Bunlara baxın. Hamısı da qərzəkli. Dəhşət. Nə maraqlıdır. Buna baxın ay, bütün ilahi hamısı qərzəhlidir. Dostlar, qərzəhlər də quruyub. Ona görə belə bəlkə kameradan bilinmir. Amma yəni şok da yəni. Belə bir şey görməmişdim. Təsəvvürünüzə gətirin ki, bütün yol buna baxın siz Allah. Bütün yol fındıqdır. Vay! Bunlara baxın. Dəhşət yani. Ay məbədinə gedən yoldu bura. Bura artıq peşkom getmək lazımdır. Yəni çox maraqlıdır. Yani selin getirdiği, oturup oradan bir meşoktan çok fındık yığmaq olar bu yoldan. Görüm içinde var hiç olmasa. Harap olmayıb ki. İçinde yoktu bunun. Yəqin yüngülləri yığıb gətirib. Sel. Qoy görüm bunu. Ay vay, dəhşət bunlara baxın. Aa, bunda var. Yaş fındıq da ne güzel dadır. Çok güzel. Biz yukarıdan gəlirik. Yedi kilsə abidəsindən, manastırdan. Təsəvvürünüzə gətirin ki, orada da qozlar var idi. Ama orada ümumiyyətlə bu ərazinin qozları da fındıqları da cırdı. Ama çok dadlı da. Oradaki qozlar da çok qəşəng idi. Təzə idi, yaş idi. Ləzzətli idi.